Sənin təsbihini zadlamaq, hə? Yalan, baba, dünyanın, nə olur? Nə, mən belə gizlənmişəm, nə olur? Bu nə danışıqdır, hə? Salamatçılıqdır belə, hə? Sən niyə belə danışıqdır? Mənəm, eşəmidir, şöşüdür. Bilirəm də. Baba, olur, hə? Mənə baba, məni polisinizə verməmişsiniz. Polis sağ ol, yan, bir abur olurum, hə? Qaçıq, işverənçik, satqınçik, nə, yə, cici danışma. Baxma da, Şamil, sənə qurban olaram, sən mənə yaxşı tanıyırsan. Yayılıb, bey, bura, stukatçılar yayılıb. Yayılıb, belə, sənin o məsələn də yayılıb. Sənin bu, elədiyin bu cinayət də yayılıb. Bütün cəhamat, bütün pressa, mressa, hamısı bütün günü mənə zəng eləyirlər. Ay Şəmir, sənin qohumun belə, ay sizin dostunuz belə, ay. O gün mən telefonu söndürürəm gecələr. Bir dəqiqə, baba nə eləmişəm? Nə eləmişəm? Vilkanlası, bıçaqlanası, döyləsi, öldürləsi, o qədər müğənnilər var ki, o qədər adamlar var ki, niyə emin əlimir eləyir? Nə günah var? Oğurluq eləməmişəm ki, hə? Kiməsə daş atmamışam ki, hə? Qanqaraçılıqdır, nə olur bu da? O yazıq müğənni neynədir ki, sən onu gəldin, bir kayla deşik-deşik eləmişəm. Laqasda aramdan danışıram. Bu niyə biləmək? Allah heç nə, oturub domino oynayırdı. Hə? Mən idim, Akif idim, də gülağı. Hansı Akif? Bu da bu. Şəlpə qulaq Akif. Qoşum, o yan bu yan, bunlar sporlaşdılar. Qoşum, Akif dedi ki, mən bu qazlı suyu, 1 litr qazlı suyu, bir nəfəsə içirəm. Sporlaşırlar da. Aha, bu işdi. Bu işdi, biz baxırıq da, balet edirik da, baxırıq da. İşdi. Bu gülağa da qayıtdı, dedi ki, gedək mən klarnet çalan, klarnetini əlindən alıram, klarnetini qatdalıram, təzdən qayıtaram özünü. Başa çıxdım. Baxdım, mən hamısı sporlaşır, indi mən də nə sələməliyəm, bax, qırağıdan al, bu baxır, şey qızı oturub orada, mən yenə qalq. Qutunda, deyib, deyib. Hədə, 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 hədə. Ala, deyən, hə. Boşum, o yan, bu yan. Bilim, ala, mən də, bu Əlim İrəliyev yoxdur, oxuyan. Əlim İrəliyev də. Bilim, mən də bunu bir saat ərzində yoğurturam, boş işte, vururam. Bu nə danışır, hə? Bunlar da işlə eləyə bilməzsən. Dedim, ala, ağızdan quş çıxıbsa, uçmalıdır. Bu, hə. Gördüm, Əli hansısa bir adı çəkmirəm, restoranda məclis aparır. Aqsaq qalımızdır ya, düzdür. Salam, mələküm, o yan. Prosta sporlaşmısan? Hədi, spor da ağızdan çıxıb, eləməliyəm də, bari yas yoxdur ki. Başım, küşüttüm mü aşağı, çəkdim mü restoranın qırağına. Əli gəl, elə salamsız, kəlamsız mına lırt, lırt, lırt. Allah, həmədə vidika ilə. Nə danışırsın? Hə, bu ayı ürəyi. Sən! Allah, həmədə vidika isə, Ələt də, buna 30 dənə, boşum, 30 belə, 4 o da 30, nida oxunmuş adam varsız, vur da 30, vur da 120 dənə, buna axsüzə, başa şişir, deşik, deşik. 120 dənə deşik yapsın. Allah, hə, day, nə yiyib içməyib, bütün qaçsın. Vay, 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 danışma, danışma. Allah, boşum, bunu apardılar, o yan, bu yan. Sənin xəbərin var ki, sənin bax bu əməlinə görə, bax bu hərəkətinə görə, Bakıda adam qalmayıb, bütün polis, molis düşüblər ələyəqə ki, Əli Mirəliyevində onu bilmirsən, bütün maqazin verilişlərini, nə bilim, day xəbərlərə kimi, hər yerə kimi day girib çıxıb ki, məni belə vurublar, belə eləyiblər, belə məni vuranlar bulardı, nə bilim, bu adamlardı. Sən bilirsin, buyur. Bir dəqiqə. Abi, deyir polis, yenə də zəngirə, nə deyim mən, bax, nə deyim mən, nə deyim mən? Alo, qardaş, inanırsan, hər yeri axtarmışam, hər yeri. Dan şəkilini yazıb, vurub yapışdırmışıq rayonlara, nə bilim, astanovqalara. Yoxdur da yoxdur, bu insan itib. Nömrəsiniz adı heç bir zəng çatmır, pasportunuz adında yoxdur, itib. Eşdirsən, bilirəm, bilirəm, mən indi yastayam. Bismillahirrahmanirrahim. İndi yastayam, bu dəqiqə mən danışa bilmirəm. Eşdirəm, 10 dəqiqə. Yaxşı, yaxşı. Mən polisdən qorxanım. Bax, görürsən, gen də zəngilirlər. Polisdən qorxanım yox, sən bax indi bu işi töyrətmirsən, sənin başın xarakdır. Mən bilirəm, neyin edəm. Mənə deyilmirəm də, mən onsuz da bura daşınıram, mən götürməliyəm. Bu əri, Əli, vilkalanmalıydın ha vaxtsa. Bunu mən qabaqladım, elədim bunu. Elədim, mənə qulaq az. Mənə alın, mənə bilsən, kimlər zəngilirəm. Kim? Alada kimlər, pastaydı cümşüydü. Alada pastaydı cümşüdü, da bizimki, sonra nəm taxta tuxta şalıban işinə baxan yox. Nizami, o, taxta tuxta nizami deyirlər, sonra kim? Nəbim, onu geçir ya ki. Eşdirsən, çox uzatmaq lazımdır, gör nə deyirəm, Şirin. Sən bu məsələni qəbələyəkdə, indi çay plantasiyasında işləyirsən, nağayırsan burada, nə işlərinə məşğulsan, bilmirəm. Yəqin ki, indi oradan-burdan nəsə var da, indi gəlir çatır səndə cibinə, göndərirlər o haqqı hesablardan. Ondan bir-iki dənə o haqqı hesablardan bir az görün, baxım, elə bu məsələni həll eləyək, qutaraq, Adını ç
çəkmə. Bu onsuz da olunmalı. Siz məni buraxdılarsınız, ey qulağa. Bəlkə oturaq bu dənə çay planta, çal, dəmər qoy, ləbləbi. Bəlkə. Bir dənə yerə əlləri gəlir çaydan da. Dəngi. Ay, biz çay içməyə gəlməmişik. Gəlmişik sənin məsələni həll edək. Ay, tut boy. Bir dənə alım mənim şəhərdə məndən nə deyirlər sən? Hədi, yaxşı az danış gəl. Hədi, gəl bu tərəfə gör. Hədi, gəl. Eşidirsən Şəmi? Bu filan keçidə var ha, özlərini belə hahü aparanda. Dəyirin mənə fağa evdir zatın bu qanlə. Ona dinən ki, Şirin deyir ki, özə birlikə Şirin. Onun üçün də gözlənilir ha. Hədi, yaxşı, yaxşı, yaxşı. Atan, ola bilsin mənim indiki sözlərim sənə ağır gəlsin. Belə baxıram, bədənin başıva ağırlıq eləmir. Yəni, yük götürən oğlansın. Mən sənə başqa özür baş sala bilərəm. Mənə problem. Bu isə el aləm deyəcək ki, zavan idi. Dağ kimi oğlan idi. Vırdım zavan getdi. Mən istəyirəm səni sözdən başa salam. Çoşdun, iki kəlimə sözünə. Akşi, de görüm indi sən məni hansı sözlə başa salarsan? Mən sən iki kuplet qəzəllə başa salacaq. Ya sən bilirsən ki, mən qəzəllərə elə belə yazmıram. Ya həyatda gördüyümü yazıram. Olan şeyi yazıram. Uzadma sözümü de. Sən bir dənə yaxşı qəzəl deyəcəyəm, özü qəzəlin adı belədir. Papağımı soxdular yerə. Deməli belə. Deyib var hər nəsrin nəcabətin bir dəyyusu. Aşikar olub telefonlarda nənəmin nanəcib videosu. Mən nənəsindən qafil başıma papaq da qoymuşam. Göstərdilər iş işrət videosun, papağımı soxdular yerə. Nənəm gəzən ağacları mən budaq budaq gəzmişəm. Zülfü lobuma şəhvəti sözlər deyiblər. Buradan alıb, bu qulağımdan vermişəm. Sıxartdılar papağımı ərz etdilər, sən papaqsız gəzməlisən. Dedim, ey Şirin, onsuz da saçın tökülür. Verən kimi papağımı soxdular. Yəni burada mən demək istəmişəm ki, Şəmi ilə sənin önün sənin papağını yerə soxublar. Sənin də... Nə gizli danışdın, hə sən? Bunlar... Kim papağını yerə soxublar, hə? Hə, bir dəqiqə sənin başımı yerə soxacam, hə? Davaya düş qabağıma. Hələ qədər papağımı yerə soxdu, başımı heç qabağı soxdu. Düş qabağıma deyirəm sən. Hələ mən hələ qabağdayam, hə, nə? Davaya düş qabağıma, sən çaşdın deyəsən. Hələ nə çaşdın, hə? Onun bit fasonundan zadına bax, davaya. Hələ nə fasonum budur. Hələ, gəl, gəl. Davaya düş qabağıma, hə? Qabağı dayam hələ mən. Sən deyəsən çaşmısan, davaya düş qabağıma. Mən elə şeylə çatım, gəzəl, tapdın, bıraxdın kimi sən. Mən gəzəl yazıram. Hədi burda görəm gəzəl yazan. Görəcəksən. Buradayam. Hə, salam verik. Necədir? Fil gəldi, üzr istəyirəm. Ay, fil, bunu hara gətirirsən? Görsən, bura darısqallıqdır. Bunu başqa bagajlıqa. Davay, davay. Nə var, qardaşım? Sən qoyun bazarından mal almam, sənə bizi soxmuşsan bagaja. Sən can olsun, sən ilə baxıram, sənə bəd nəzər tutar. Sakit dur, hələ burda. Hələ burda. Çaşmışsan, hə deyəsən. O da danışır, o da burda, mənə tək görmüş. Havaya kəs səsi verir. Hala, bir dəqiqə Diyanu. Şirin, Varanokka öyrəşən oğlan. Davay. Otur maşına ki. Ara özüm minicim. Sen mindin ancak karısı olurlar. Davay. Ara yoksan gel. Davay. Ara gel gel. Maşına bin ara. Maşına bin ara. Neyse. Parla kafana. Hoş gəlmişsiniz. Düzdür, mən əslində bura gəlməyə döyürdüm. Bu, kiçik toydu da, mənim üçün bir baraza bir söhbətdir. Mən baraza söhbətlərə gedim. Mən indi mahnı oxuyacağım, təbrik edəcəm bu dınqırışı. Amma indidən hamiyə deyirəm ki, mən oxuyanda kimsə yerindən əl-qol atmasın ki, mən mahnını dəyişim. Elə şey olmayacaq. Burada görəm, yaxşı oğanlar var, mən yaxşı oğanları asob salamlayıram. Və yaxşı qardaşları rəqsə dəvət edirəm. Bir təzə mahnı yazmışam, adı Emanuelladır. Emanuela, ela, mela, malalalolo, maka, laka, sololo, molo, lapa, siapa, omalaloma, siama, goma. We'll be right back.
şoförleri kimi de basıp keçirsən, hə? Ana, oğlum, ana! Saxla da, hə? Oxuyuram da gülçün baxını qala, hə? Soxucam evi deyək hamısı gəyə, nə toynamış, hə? Tarkan gəlib oxusaydı, Tarkana belə şey deyə bilərdin, hə? Hə, şirin, mən Tarkan marakan hər demirəm, hə? Mən Enrique İglesiasa aeroportda padnoşka verən adama, bildin? Dava, keç bunu, hə? Keç, qanı qarasını salma. Əziz qonaqlar, hamınızdan üzr istəyirik. Bu gün gözəl məclisdir. Məclisimiz davam eləyir. Baba Fərdiz götür bu telefonu. Bu barmağın əli ki, bir dənə bu yesə başqa. Adı bu. Ana bu telefonu götür də. Bəlkə biri ölür. Çatmışam da ara götür. Ara olmadı ki mənə. Mənə bax. Bu əsas məsələ sən bu mahnının sözlərini yazmısan, hazır eləsən. Gəlin söhbət edək. Ay usta Şəminin məclisində bunu oxumalı. Ala bu çoxdan hazırdır. Bu da hazırdır. Ay usta, ay ala belə də bilirdim. Bu Şəmin sonra bizi daha bilsən də bir abırsızlıq olar. Gör nə deyirəm. Bu qızla bir dənə duet oxumusan, nə qızla? Hansı onun? Bu zirədir, qaladır, hövsandır. Bu yana, Türkan. Türkan, ay sağ ol. Həm söyləyirəm, onu vurasan. Hayana. Bu yana. Onu vur, gör nə deyirəm. Vur onu iki dəyə qardaş. Billəşək əl-ələ tutaq, duet oxuyaq. Partlama bir dənə duet. Ala, toylar, maxtuma. Ana, deyana. Bizdə alınmaz, sən oğlan, mən oğlan. Türkanla indi oxuyuram, baxma. Ala nə olsun, duetdir də. Ala bu Agün Namik adındadır. Agün Namik. Ala bu biri oğlan, biri qız. Patlatdı. Agün Nigar Cəmal, Eldar Evrovizyon. Biri oğlan, Aysun. Biri qız. Biz bu özünüz. Elnur Samir oxu deyir. Elnur Samir. Biri... O kim oxuyaq? Biri oğlan, biri oğlan. Ala yox, hər şey yox. Niyə yox, ala? Biz sən bizə gəlib ağlama. Mahnı fikirləşmişəm. Ala yox, mən dedim səndə başqa idey olar. Bu batmadı başıma. Gə belə eləyək şirin. Gə bir dənə Şəminin məclisini. Yola verək. Ha, görək bu neynəmsən, neynəməmsən. Bunu üşürlə beşələmişəm. Davamını fikirləşərik. Dur, gedək stüdyaya, dur boşuna. Ala, sən mənə qulaq asla, gör nədir, sən niyə pis fikirləşirsən? Şirin, bir dənə gedək Şəminin məclisini yola verək. Görüm neynirsən, neynəmirsən. Demirəm ki, uzaqlaşaq. Mən deyirəm ki, bu net bir iki qarqar, tövət oxuyaq. Bura partladaq da. Gözlərim qamaşır o bel kəmərindən. Vale oluram yar şən nəğmələrindən. Baldan da şirinsən xoş kəlmələrindən. Sən də mənə eylə öz eşqini elan. Baldan da şirinsən xoş kəlmələrindən. Sən də mənə eylə öz eşqini elan. Canan, canan. Mənəm canan, eşq oduna yanan. Aşiq, mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan. Aşiq, mənəm aşiq, ey sevgili canan. Bülbüllər oxuyar gülçün çəmən üçün. Mən də oxuyaram, ey yar sənin üçün. Bülbüllər oxuyar gülçün çəmən üçün. Mən də oxuyaram, ey yar sənin üçün. Aşiq, mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan. Aşiq, mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan. Tərlan, bir dənə saxla. Qablar bir-birində. Gözəl! Bir dənə buna bax, qardaşım. Bir dənə buna bax. Ay, mədəni yerdi, yer burada, camat baxır qıraqdan, hamı görür. Nə olur, nə görməmişdiyinə salmışsan, nə görməmişsən, tort. Sağ neçə dəfə demişdim ki, mənə McDonald's apar, sağ demişdim McDonald's, aparmadım. Hayə, McDonald's dur, bura Şəmşirindir, Şəmşirin. Nədir, Şəmşirindir, nəydi, nəydi? Nədir, yox ki, dənə camat baxır orada, bəsdir, özünü ağıllaq var, özünü mədəni apar, hə? Əsəbdən yeyirəm, əsəbdən yeyirəm. O qədər bu arvad mənə əsəbləşdirib ki, mən indi əsəbdən yeyirəm də, əsəbdən yeyirəm, əsəbləşdirib. Bəs biz də gəlmişik o məsələni həll eləyək də, ay fəlakə. Mən səni bax belə görə bilmirəm. Bir qohum kimi mən sənin bax bu vəziyyətini görüb acıyıram. Başa düşürsən? Hə. Onun burnundan gəlsin, onun burnundan. Yaxşı, kövrəlmə. Ay, sir görəmirəm, mən əsəbimdən beləyəm. Deməli onun burnundan gəlsin. Mən evi də yığışdırırdım. Bütün hər şey təmizlikdir, silməkdir, süpürməkdir. Ha, səhərdən axşama kimi mən evəlli eləyirəm. Axırda da yorulub yatıram. Bu da mənə deyir ki, mən səni istəmirəm. Ay, mən beynimi xarab eləməsin. Bu evin kişisi var. Bu evin kişisi var. Ay, bəs mən nə deyirəm? Mən də gəlmişəm ki, o söhbəti həll eləyək ki, siz dalaşmayın, siz qırışmayın. Mən nətər eləməliyəm, Şəm, mən nətər eləməliyəm? Bütün gün evi sil, süpür, yeməyi bişir. Ha, onu şeylə. Axırda da yıxılıb yatmalıyam da, mən nağarmalıyam. Ay, o yıxılıb yatmaqlarındır ki, arvad səni boşuyur. Ha, mən nağarmalıyam, yorğunam, mən nağarmalıyam, yatmamalıyam. Yatmamalıyam mən, nağarmalıyam. Ha, sən bunların hamısını elə bir şey təz... Ayaq, qapı! Desəm, deyərsən də. Ədət sinə məhsul, ərlən beynin saxaraq bax. Nə edirsən? Hə, sən burada nə edirsən, ay şirin. Tadım axı mən burada haramçılıq işlərdir. Hə, nə qədər haramçılıq olar? Kimdir, kimdir? Kimdir özü halalçılıq olsun?
Qohumdur, bu da qohumdur. Yala deyəndə, girişdim al verə. Hə. Al ver, nə al ver. Əlim yatır ha. Bu donanım da aləm boyan buyam. Qıstatı. Şəmi. Sənin əyini və bir dənə qutqaba. Hədi qutqanı nə edirəm mən burada söhbət edirəm. Hə, şirin də şirin. Bir dənə qutqa var, deyən ala suya davamlı. Nə bilim ala, o da davamlı. Gülləşəcəyəm bu qutqa, bir sən nələr görüb. Sən can bir dənə qıcın bax. Sən can Şəmi. Hədi nə edirəm mən qutqanı? Özümə bax, qiymət heç nə sevmirəm. Heç nə sevmirəm. Tanımadım, sən kim, bu kimdir sən? Bir dənə, tezdən tanıyacaqsan məni. Bir dənə bunu deyin, sən can. Özünə o da davamlı yanmır. Ha, yanmır. Nətər o da davamlı, hə? Yanmırsan? Yanmır bu. Kinə yanmırsan? Yandır bax. Bir dəqiqə, bir dəqiqə. Yandır, yandır görən yandır. Açıb, bunu yandır. Yandır. Lan, o da davamlı da. Ara yandırıram da. Bu yandı, hə? Tüpür üzümə. Hava verin dışarı. Diyan. Bax, diyan. Özüm sən. Mən sən. Sən. Yandır, yandır görən. Bax, yan. Ara yanır. Ara sarı yanır. Ara yanır. Bu nədir ala, bu nədir ala? Bu da sən çıxdın. Bu nədir ala, soxuşdurublar bunu mənə, bu nədir ala, soxuşdurublar çıtaylar ala, bu nədir ala? Şirin, yeri çıx, get mən söhbət edirəm. Vay, vay, biyabır oldum ala. Yedi dön, dön, gördə, beyin bu qarabəndə. Şəmi, ara deyən də, Şəmi, bir dən buna bax. Varındır, ben varındır, ala, bilirəm, ben varındır. Gel verin, atan pulunu istəmir. Pulunu istəmirəm, qurbandır. Ama deyən, ala bu gizli çala, gizli çala bu. Bir dən buna bax. Şəmi, yedirəm axı mən bunu. Ala, qulaq asla. Bax, bu ayaqqabı, nə ayaqqabı? Gündün, qaçıl, qaç. 15 il zamanət. Buna bir şey oldu. Gəl bu ayaqqabını çırp mənim başıma. Bir dən buna bax, bir dən böl bunu. Böl bax da, ay bax da. Ay materiala bax. Bu nədir ala? Hə, bu nədir? Hə, bu geydirmə ayaqqabıları hardan tapıb gətirirsən? Qutqaları hardan tapıb gətirirsən? Yeri çıx, get camaatla işin var, söhbətin var. Yəni, döndə oynadana görsə söhbəti, beynimi xarab edir. Bu nə bölümdə ala, bu nə bölümdə ala? Bu çıxaylar mənə də soxuşdur. Ona görə deyirəm ki, sən bu məsələləri çox ürəyinə alma. Bir dənə, sən qurban bir dənə, bu qal bərimizə deyir. Şəmi, ay Şəmi. Ə, nədir? Sənə saat deyim, saat! Mən nə edirəm o saatı? Varımdır saat, nə edirəm onu? Taxtın qolu bax. Çıx şəhərə, qızlar çüdəy dalınca. Saatı bax, vaxtı diyandır, gedik gidin, nə bilim, o yan, bu yan. Özü bu ələ belə saat döyürüb, dünyada 300 dənə. 50-sini başqa ölçü alıb, 350-sini mən. Axıncı bir dənə qalıb. Sən də Şəmi, bir dənə. Nə edirəm mən? Qiymət söhbəti eləmə. Eləmə, özünə. Çox sağ ol. Gəl, gəl qabaqda, gəl dənizə, baseynə çıx. Su, suya girsin, saat xarab olmur. Saat xarab olmur da qardaş. Dayanmaq söhbəti yoxdur, inanmırsan? Ara dayan, dayan. Nə edirəm mən saat açı? Ay, yox. Gördünüz? Baba, baba, suya girdi, bax çıxdı, bax çaya. Bax indi. Bax, bax. Bu nədir? Ala vaxt dayandı ki, işləmir ki. Ey, yenə çıx get burdan Kitay skimalları gətirib mənə soxuşdurur burda. Məlkə su xarabdır, məlkə su xarabdır. Su xarabdır, bu düzdür, su xarabdır. Saat bunu yiyə belə oldu. Saadı, madı, hamısını at bir qırağa. At, tulla, o geydirmə mallarını qoy bir qırağa. Padvarı gəldi, saat məni yey. Eşdirsən mi? Su xarabdır, bu düzdür, hə? Bizim bu fəlakət qardaşımızın problemi var. Öldə ciddi bir problemdir. O sənin uzaq qohumun var idi, ha? Bu fəlakət kimi almışdı Göyçayda? Hə, sənin uzaq qohumu, ay sağ ol. Ay sağ ol. Ondan yola getmirlər. Dalaşırlar, qırışırlar, nə bilim, daha bir-birinə dedikləri o söyüş, o söz qalmır. Mən demirəm, ha, o deyir mənim. O deyir. Hə, özü düz deyir, düz deyir, çoxsun o deyir. Yəni, bu az deyir, amma çoxsun o deyir. Ona görə də istəyirəm ki, ay, sən bir uzaq qohum kimi, yəni həmin o qızı uşaqlıqdan tanıyırsan, gözünün qabağında böyüyüb. Bəlkə sən nəsə bir qohum kimi yaxınlaşasan, deyəsən, başa salasan ki, ay, bunun boşanmağını bütün el alim bildi. Hə, mənə deyir ki, ara, nə boşanmaq, ala, siz xəstəsiz, ala, nə boşanmaq, ala, mənim nəfsimdə boşanan olmuyor. Ay, sağ ol. Ala, sən, sən olasan, bir qa, atan, bir qa yətin, bir qa. Sən o soxaram özümə, nə boşanma, ala, qalqara, sən nə danışsan, ala. Ay, sağ ol, ona görə deyirəm ki, get o qızı başa sal ki, bu boşanmaq zad söhbətin zadın yığışdırsın da ayıqdır. Ama mənə yandı, belə söhbətdən eləmir, ha, boşanmaq, oyan, buyan. Dur, durun. Başa salmaq lazım, mən gəlib iki kəlmə danışım, onu həll edim söhbəti. Durun, gedək o qızla söhbətimizə. Ayıb dala, durun, ala. Dur, sən bu kimidir bunu tanımda? Hədi, şirindir, dana o qızın. Acıb dala, nə boşanmaq, ala, adımız var, sabırız var, ala. Cic. Boşanmaq. Ay, gəl bura, ay, tez elə, ay, fəlakör. Aca burada da tez. Çıxara, çıxara, çıxara. Hadi ev almıram sən də. Hə, ev almırsan nəyə gəlmirsən bura? Çıxara da, çıxara. Hə, yaxşı, ev alıram, hə. Hə, demirəm satmıram, çıxara da, çıxara. Ev almırsan nəyə gəlmirsən bura? Çıxara. Bir az sakin. Hə, hə, hə. Xeyriş üçün gəlmişəm, ortada pul var. Xeyriş üçün gəlmişəm, ortada da pul var. Ay sağ ol. Xeyriş mənə lazım deyil, xeyrişim olur, çıxara, çıxara, çıxara. Ay fəlakə, sən evləndirmirik, qulaq as. Orada qışqıra-qışqıra danışma eşidəcək. Hə? Hə, bir yavaş danış. Moskvadan bir dənə arvad gəlib. Hə, hə, hə. Milyarderdir, pul başından aşıb daşır. Hə, hə, hə. Ərini axtarır, ərinin adı Mamettdir. Hə, hə, hə. Diqqətlə mənə qulaq as. Bədəyədin ortada pul var, bayaq deyədin ortada pul var. Axırda böləcəyik də bir deyən. Ha, niyə ortada pulu görmürəm axı, hanı pul? Hə, deyə yaxşı da fəlakət. Eşidirsən, gizliyib eləmə ha. Hə, hə, hə. Gətirəcəm, deyəcəm Mamett budur. Yalandan güya Mamett sənsən. Mən
Mamet de öyle bak, ben felaketim. Mamet de öyle bak. Yalandan da yalandan, yalandan. He, yalandan ben Mamet'im. He, yavaş tanış, eşti veriyor, eşti sen. Yalandan diyeceğim Mamet budur, sen de yalandan rola giyir. Güya onun eğrisen tapmışık. Yalandan şey eyleyip, sırı yap. Yalandan neler inandıracak, ne diyeceğim ona, ne diyeceğim ben ona? Yalandan denen ki, pop nişiyeti bir Roza daval. He, ben Rus'un da bilmirəm, he, Rus'un da bilmirəm ben. Bas bağlanan ağzını. Deyim ki, o vaxtı Roza zat verirdim o. Belki deyim, belki deyim ki, səhər duranda sağ klazok zat pişirdim, yada düşmədim mi? Felaketim değil mi? Felaket. Sonra belki deyim şey deyim, belki deyim ya da gelir işe gidende, maşına binende, evin kabağında şey eliyirdin, nağar edin, balkonun kabağında məni gözlüyor. Eyvallah. Yok, maşınım yoktu, yok, alınmayacağım. Yalan yoktu. Mı diyorsun? Bu da ne var ki? Eyvallah, yalan sonra var. Sonra özünden bir iki tane şey uydur, yakışı bak, yandırma ha. Eyvallah, eyvallah. Neyse, ben klazokta pişirem bir amak, klazokta. Yalandan diyorsun. Yalandan diyorum. Arvadın yanında da cicdiyi veleme ha. Bak, bak, dikkatli ol. Mamet olur, mən ol lan, Mamet ağzıdır. Mamet, sen tut. Mamet mənim, Mamet mənim. Sakin, getirirəm arvadı, sakin. Eyvallah, ortada pul derdin var, halo, ortada pul derdin, halo. Maria, kaymayı dengi, Sənin başına zəcəm. Nə tər alındı, nə tər alındı. İşdən, özüm elə dedim ki, şübhələnməsin də, biraz qalsın belə. Mamet məndə öyle baxın. Mənim ağlım yoxdur ki, səqo, səndən sonra... Pul nə oldu, ya, pul nə oldu? Ay uçan quşlar, süz qanat salır. Yar gələn yolda bir xəbər alır. Görün yarım gəlirmiş səfərdən, səfərdən. Məni yaga eləyin bu xəbərdən, xəbərdən. Çün yolunda intizar, yar yolunda intizar. Ondan tanıştınız oğlum. Bana bak, ben güldürüm ağzını. Bakalım. Gel buraya, gel buraya. Allah diyen koy işimi görürüm. Ne var gelmişsen gene? Ne var? Nereden çıktın sen? Hayır iş var, gel buraya görürüm. Ne iş ha? Bir tane arvat gelip Moskva'dan Tovuz'a. Erini aktarır. Bu kimin gəbiridi? Allah, ben ne bileyim kimin gəbiridi? Sen ne istemene? Bana koy işimi görürüm. Hayır iş var diyeceğim. Senden bana hayır gelmez. Sen Allah. Dizisen ki, ben dizisen. Gel kolumu kıçımı sındırak. Yolçuluk elə, 07'nin aparaturu uğra, sen bilmirəm, git sen de, git sen de. Bir de diyorsun, ona sakit, korkma, yaxşı işdir, pul olacak, ortada pul var, xeyir var. Arvat Filip Kirkorov'un prodüsörü. Ara, gel, gel. He, eşdirsən, ərin adı Mamet'di, gəlib Tovza Mamet'i aktarmağa. İndi mən arvadı gətirəndi, yalandan deyirik ki, güya bu Mamet'in qəbridir. Güya Mamet'in. He, yaxşı. Ara, yaxşı da, olsa sən ne kadar Moskva'da arvatda gəlib, yalandan demişik ki, sən ərindir. Bir 10 tane arvat alalım. Ama yandırma ha bizi. Bir tane ona bağ qurban, bir tane sətinə bağ. Ara, sifəti var bunun, hani bunun şəkili? Yürüyüm. Hiç danışma işte sen. Arvadın da yanında böyle cici yerim var. Pul var, pul, pul. Pul var ortada. Getir gelsin arvadın. Marian getiren kimi deyirsən ki Marianna. Təzir. He, Marianna. Adı Mamet'di, yaxşı. Kişinin adı Mamet'di. He, özünü yandırma. Güya əridi. He, güya əridi. Davay, davay, davay. Gözdən gəlmə. Mənə bak, getir, getir. Meyit buradadır, meyit. He, meyitdir. Nədir biz? Allah, he, Marianna. Atan, mən rahatsam belə. Sən priz qırağlığa qazın. He, qolubu uzatlara qazın. Marianna. Ты мой муж нашел. Ты мой муж здесь погиб. Искали, искали. Мамет умер. А, Мамет умер.
Söhbət elə, 5-10 dəqiqə söhbət elə. Ağlama, ağlama, Mariyan, ağlama. Özüm mənə bax, bir sən necə yuduzdurmuşam bunu. Bunun daşlaşı yoxdur. Var, var, gözlə də, bir sən necə yuduzdurmuşam bunu. Moykada, naporla, hər təqiz. Dilim bax, pulum çıxıb. Xabaşı parim bunu, Emamir. Şəkil tapam mədim ki, bütün şəkillər dostlarındadır. Nə bilim, dənizdən çıxan idi kulaq bir ilə, hamamda. Yaxşı da baxıram, o şəkili qoyum. Çox sevirdin onu, çox sevirdin. Ala, gəl, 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 buradan ev. Şəkil yoxdur, başdaşı yoxdur. Özü bir sən necə ölüb yazıq? Vırıb, bütün günü səndən daş. Vırıb, düşüb, azıb, məşəliyə girib. Ay, vay, vay. Yetdi dənə canavar, bir işgirib onu düşəcək. Bayaqdan söhbət edir. Sən də aralayın, bax üzünə, Axın Zəfər. Vəsiyyət eləmədim. Vəsiyyət edib. Mənə dedi ki, Axın Zəfər, üstündə 50 manat olmaz, verdim. O da lazım, o da xacım uşaqlarına. Deyim, Mariyadan alarsan. Verirəm, mami, verirəm. Yüzdə belə borcu var, ha, yüzdə belə borcu. Ver, 100 manat ver. Bir dənə qəbir tapmışam, yalanla demişəm ki, güya, hə, bu sənlərindir, zad elif, həlif, frif. Yo, yo, hə. O, əli kiram nəqqafsını tap verə bildiniz? Hətta o bilmirdi ki, toyda əyək yalın oynayan deyil olacaq. Hə, ay, gət hovuza. Şeylə, uşaqları da götür, hə, gət hovuza, hə. Hə, pul məndə duracaq, hə, arvadı zad elədi, hə, belə bir meyit tapdıq, sırıdıq, getdi. Hə, hə, di, davay, di, davay, öpürüm, davay, gəl, gəl. Dayı, bir səndə insan olub bu. Bir dənə söhbət et. Hara getdin, hara getdin? Getdi, dayı, getdi. Gül kimi, bomba kimi arvat gəlib sənə. Bal, bal, Marina, bal. Qoy, mən də burada ölüm, burada basırım məni də. Ana, hara ölürsən, burada yer var. Mamedən 3-4 dənə meydə atmışam, qara Mamedi burada basırım. Mamedin qohumları gəlir, qoğuş elə. Qoy, mən burada ölüm, şoşur. Mamedin qohumları gəlir, vur bunu. Mamed, dur bu, Mamed, dur. Ay, ata, Mamet dur bu, ata, Mamet dur. Yok, yok, eşlisin, gel, gel. Çok özüme gitme, Mamet. Eşlisin, gel, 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 gel. Git başla. Maria, kara şaşla seni Mamet. Eğer bu Mamet olsaydı gör ne olur. Gel, yan izni al da, yan izni al. Tarara, ara dini, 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 dini. Bunun gününe bak ay şöşü, bunun gününe bak. Oturup parkın ortasında gitara çalıp dilenir. Sana yaraşan işti bu Şirin. Aa Şami, sizi bilmer sizi böyle şeyleri. Ama ben burada Palajeni'ye bakıram. Ala. Ama ben internette kimlesi danışanda mesela Palajeni gönderirim ki mende işimiz olmasın. Başa şunu o rahat işimi görün. Böyle Palajeni'ye bakmak olar Şirin. Ala bu üzde böyle görsenir, üzde. Bu aktör var, banderasıdır, nədir o kilo çəkilən, saçını uzadan. Hə. Prosta mən dəli şeylə eləmərəm, ayıb daxı şirin. Gitti görünmə, hiç olmasa bir şey mi şey çıxır? Olur da belə. Arada özüm üçün. Nədən çıxır? Gəlir də, gedir də, hə. Ay şirin, nə günə düşmüsən sən, ay kişi. Çəx, o bunu külqabına artıq göndər. Ala mənə bax. Seçim dən belə. Ona dinləyin ki, gələn ay gecikdirməsin, hə? Yoxsa onu Lumka Cavidin gününə salaram. Başa düşdün? Ay, Şami, nə danışır bu? Ay, Şirin, eşdirsən, sənə iş təklifimiz var. Gəl bizimlə işlə. Yox, yox, Şoşi, sən bilirsən ki, mənim işlərim ancaq qara-quradır. Dava, şava, kiməsə soxmaq, yotmaq, talpa davası. Mən başqa işlə məşğul olam, mənim. Ay, bizim də işimiz elə talpa talpıya davadan, hə? Ay, 11 nəfər biz, 11 nəfər onlar. Getdi ne? Allah'ım ya. Tamam. Gelin size gelin. Bir dakika. Ha, bana öyle işler deyin bana gelin. YouTube, YouTube, Totska. Bak he. Hala bak. Ne tarafı? Bu? Bak da bak. Allah ha. Bu asıl menliydi. Talpa talpa. O mına, o mına. 11, 11 akıllı. Ha, böyle şeyler sakın gelin de. Getti. Dur şey, dur, dur getti. Rafi, sen yık bunları. Şirin ev gelecek. Bir sağda. Tamam, getti. Saxla atam, saxla. Bəh, bəh, bəh. Səsə zubuka baxır. Atam, inansan sən elə ifa elədin ki, mənim lap şairli damarıma toxundun. Ay can, ay can. Dünən bir dənə qəzəl yazmışam. Hələ yerinə düşür. İstəyirəm o qəzəli deyimsiniz. Oturun, oturun, rahat olun. Sən elə ifa elədin ki, lap məni day. Bir sən neyin edin? Tutdun da damarı başa düşdün. İstəyirəm bu qəzəli sizinlə bölüşüm. Qəzəlin adı belədir. Hələ kişi olmamışam mən. Qulaq asın, diqqətdən qulaq asın. Deyib, bir kərə bazarlıq edib arxamla qapı açanmadım. Sən sözə bax, ha. Bir kərə bazarlıq edib arxamla qapı açanmadım. Hicrət edib quş adasına yolumu elə azmış idim, mən özümü tapanmadım.
Quş adasına da, başa düşdün da, hə? Deyim, meylimi saldım qumara, pəncəy getdi, şalvar getdi. Bircə oyun udanmadı. Dedi, bana pəncəy şalvar, hamısı gedib. Deyim, əynimə şalvar almamışam, hələ kişi olmamışam. Sənə sözə bax, deyən, deyən, hələ gözlə, hələ salma. Hələ mən gözlə, belə şeylə eləmə bildə. Diqqətlə qulaq da, axıra kimi. Qulaq az, belə. Deyim, anamdan əmdiyim südüm verməyib də halallığım. Yani südün halallığım verməyib də bu. Deyim, ismi və sözlər çıxır, at daşın subaylığım. Bu bəndəyə kim qız verər? Canımda var bamballığım. Kiçik toyumdan qaçmışam. Mən hələ kişi olmamışam. Sözə bax, ha sən ha, sözə bax. Yəni, belə başqa cür başa düşmür, bu qəzəlin adıdır. Mənə təs-təs baxma yenə. Qəzəlin adı belədir. Ay. Bildin? Hələ bu kişi olmayıb. Nə qarşı nə sən burada? Ha? Bu nə pullardır, hə? Bu nə dəmdəsgahdır, hə? Bu nə musiqiçilərdir, hə? Mənim evimdən oğurladığım pullardır, bunlar hamısı. Ha? Deyən, ey, Şəmin... Şəminin evindən oğurladığım pullardır, bunlar hamısı. Ay, budur, deyən, görə... Söz deyirəm mən sənə, hə? Allah deyən. Gözlə, bir dənə, bir dənə. Bayaq, gəl görüm bura, hə? Gəl görüm bura. Pul lazımdır, pul verim. Pul lazımdır, sənə mən pul verəcəm. Nə oğurluq, hə? Şəminin evindən oğurluq edir bu. Hələ, nə oğurluq, hələ, nə daşlar, hə? Gəlin, hə, hələ paçıqlar. Hələ, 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 Posta bugün biraz da xoşlamışam, sinəm ağrıyır, soyuq olub mənə. Sinədən deməyəcəyəm. Bugün mən qəzəli vərəqdən deyəcəyəm. Başa düşdün? İndi mən deyirəm, siz də bir-bir ruçkalara götürün, yazın. Bir dənə hərif cümrə buraxmayın, ha. Deməli belə, təzə qəzəlin adı belədir. Qələt elədim. Nə olur da insandır qələt eləyir. Qəzəlin adı belədir. Getdik. Dövr içində gəzib afəti sevdim, qələt elədim. Ənnabı libasla dalınca getdim, qələt elədim. Burcudub adamını şəhvət xumar etdi məni, pərvaz eləyib cürət ilə nömrə verdim, qələt elədim. Yazıqsuz? Aysam. Günəş qurub edən zaman zəng gəldi mobil telefonuma, Aşıq himmətimin qardaşıymış, can dediyim, ara qələt elədi. Etdi məcnunu rüsvay, bastı məni kolluğa. Zən etmə ki, sındım gədaya bir kəlmə dediyim, qələt elədi. Başa düşdün? Hə. Qələt elədi. Ey şirin məcnun olub düşdün qəzəl səhrasına. Aqili bir kəmal ilə sizləri bir qəzəl dediyim, ara qələt elədi. Qələt. Müdür deyir, sadə çay verilmir. Nə deyir? Deyir, sadə çay verilmir. Ala, ged müdürü və dinən ki, Şirin gəldi sənin kafevə, sadə çay zakaz elədi. Qələt elədi. Hə? Qələt elədi. Getdim. Mənə baxın. Bu dediklərimi yazdınız. Bunları hamısını öyrənirsiniz, gəlirsiniz toya pulu qazanmağa. Başaşın, bayquş baş. Məllim, biz toylara gedəndə, qəzəli deyəndə deyə bilməyəcəyi qələt elədim. Ala, necə deyəməyəcəksiniz? Ala, sün məllim, biz qələt eləyə bilirsiniz, qələt eləməyəcəksiniz, hə? Qələt elə, ala! Sarı çəri! Ala, Firudin gəlib, ala, məni gözləyir, ala, mən gedim, ey. Qulaq az, gör nə deyirəm? Sabah bizim məhəllə var, ha, padval. Bildiyiniz, o meybəl solan var, ha, padval. Orada görüşürük. Ay, sağ ol. Akifin yeri. Sayı da açın, sayın pullu. Verin özünüz. Sabah saat 6-da! Bildiyiniz? Davay! Öyrənəmsin, gəl bir-bir yoxlayacaqsın. Deyin, ey, şirin! Bu nədə, bu nədə? Nə qalsın, nə burda? Ay, şoşi, ala, qoxdum, ala. Hələ, bir uçaskov uzatdı, nə olub, ala? Ələ, nə uçaskovu, buraca görmə. Eşitdim, Gürcistandan ara qalıb gətirib, burada su ilə qatıb, restoranlara zara satırsın, ə? Yaxşı da, şoşi, ala. Ə, utan yerə girə, halal işlə məşğul ol, halal işlə. Heç olmasa bu arağın hamısını qoy, su qatıb, haramçılıq eləməd, ala. Ay, şoşi, bu da mənim yaxşılığımdır. Ala, bax, təmiz arağı çillər, iki qardaş bir dənə ana söhüşünə görə bir-birlərini yortub öldürürlər. Nə bilim, ala, qaynata gəlir kürəkənin ayağının altına, iki dən güllə atır ki, sənin mənim qızımın yataq otağında nə işin var idi? Bax, görsən, belə bilə
hadisə olur, dava qırğın. Mən də bunları qatıram ki, arağı içib qızışanda biri odalar, biri solarda. Hələ çox oyanmayan, hələ bu yaxşı. O sənin öz işindir, biz ona qarışmırıq. Biz ucaya pək işlə məşğuluq. Kəminlə mən qazaqda hamam tikirik. Bu aqsaqqal iş verənli yeri. Özün atıb traktorun altına ki 10 min manat pul verməsəz, özüm öldürəcəm. İndi sən aqsaqqalın dilini yaxşı bilirsən, həm də səni çox istəyir. Gedək o aqsaqqalı yola gətir. Biz o hamamı tikək. Ala aqsaqqalı gətirin mənim yanıma. O mən nədir ha? Nə problem var ki? Məndə elə araqlar var ki, adamı nə bilim yoldan çıxadır, yatızdırır, güldürür, oynadır. Mən nədir? Gedək. Meymuna döndərən arağım var. Ala meymun nədir? Kərtənkələ. Götür ondan bir maşını. Bir dənə tükazban bu soku içəndə bu üzüyü onun içində görsə heç mənim dərdim olmaz. Elə sevinirəm, elə sevinirəm. Dizlərimi qoyuram yerə. Deyirəm Tükazban xanım, mənim anama gəlin olarsan. Düzdür, 5-10 yaşım amadan böyüdü, amma gəlin, gəlindir də. Xoş gəlmişsiniz. Tükazban xanım, xoş gəlmişsiniz. İcazə verin, icazə verin. Sizin bu milyon qazanan əllərinizdən öpün. Keçin, keçin, əyləşin. Xoş gəlmişsiniz. Neyinirsiniz? Necə sən kişi qırığı? Stalovanı işlədə bilirsən mi? Qırığı. Problem deyil. Yaxşı da şey. Amma Tükazban xanım, siz bilirsiniz də Şirin elə oğlandır ki, yemək pişirib ora-bura gedən deyil. Yəni mənli deyil bu işdə. Mənim atam, rəhmətli atam, 10 gün xəstə yatdı, ağır xəstə. Mən bir dəfə ona su pişirib vermədim ki, sonra orada burada deməsinlər ki, Şirin yemək pişirib xanımlıq edir. Arvadlıq edir, başa düşdün? Amma mən sənin qulluğunda həmişə hazırım. Yəni boymam heç. Gör sənə üçün neyləmişəm. Bir dənə buna bax. Təmiz quş südündən sənə tort hazırlamışam. Özü də elə-belə quşlar deyil ha. Bu bazarın krişəsində oturur. Qarğa, sərçə, saqsağan. Onları tutmuşam. Bir-bir onları sağmışam. Bax bu tortu sənə üçün cədmişəm. Bir dənə buna bax. Vur bunu bədənə, istidir. Bax, şirə, meyvə şirəsi. Gəl bunu verim sənə bir dənə içkin özün üçün. Buna bax. Bəh, bəh, bəh. Xoşuma gəldi. Əla, birini də gətir. Amma bu 22-ci üzü idi, o şey odur ya bu. İçi üzüyü hiss eləmirəm. Bu mənim desəm metallam da nədir? Bir dənə gətir, birini də gətir. Ay. Mala, gör neçə vaxtdır mənim ağlıma girmir. Sənin üçün qız axtarmırıq evləndirməyə. Bəli. Mənim bir dənə bibim var, qırğın bibi. Buyur. Bütün nəsli toy oynayır, nə onu ərə verir, bunu ərə verir. Tanış edeyim, bir dənə yaxşı bal, bir dənə qız seçsin sənin üçün, evlən də. Ala bal nə qalar, mən ballayayım nə? Mən sənə ağzımda deyirəm ki, normal adam lazımdır, ailə saadətə qurum mən. Buyur, bal. Ala hədə, ay yazıq, ay yetim, bu nədir bax, bütün gün bu qara plaşda, 90-cı ilin plaşını giyinib gəzirsən orada. Köynəcək müdürlərini oxşuyursan. Sənə gördüm, biri tanış edeyim, bir dənə dandım da. Əlçək! Sən kim oxşuyursan ki, buyur. Sən nədir görüm ki, sənin bibin məsləhətli adamdır, kimdir, nə işə baxır, nə qayrılır? Ala, bibi qırğın adam deyib, sən harlarda işləyib, indi qara qura işlənə məşğuldur, kriminalda da, ona soxur, bura söhbət əldə edir, gedək tanış edeyim də. Bu, qılı, amma bir dənə şey var da, bax, sənə bu qədər yaxşılıq edirəm. Amma sənin toyunda qoy, pul yazan mən olum. Yox, yox. Nəməcəm, nəndən incimə, mən sənə inanmıram, yox. Nə eləmişəm, ala sən, ala. Ala, sən o vaxtı mənim birinci toyumda mənə dedin ki, 500 manat ver, sənin toyuna kamera gətirim, düz deyil? Verdiyim, sonra mən öyrənmişəm ki, akazmasa sən mənim toyumu şeylə çəkmişsən, bu maşının arxa kamerası ilə. Vay, bunu sənə kim deyib, ala? Eşşək Firudin. Eşşək Firudin, nə eşşək adam da, ala, mən ömrü var eşşək eləmərəm, ala, nə danışsan, ala? Eləmişəm, eləmişəm. Qılır, gəl gəl, gəl gəl, bibin yana. Toyunda nə? Nə? Alatta, dininini, dininini. Dini, araki, dininini, dininini, dini, araki. Bibi, bibi, can bibi, canım ay bibi. Bibi neyini sen pıştırığın gelsin. Baba ne o? Salam Melik, yeter. Bibi, salam Melik. Bir tane sana söhbətim var bir tane. Bir tane, bağır şunu. Otur. Neyini sen bibi, ne var ne o? Hele daha yavaş yavaş. Salam atırıq deyik. Abi bunu götür aşağı. Deli. Aşağı koy onu. Köyüne palpaltarım diye. Deməli, bibi. Xeyir ola. Bu, mən dediyim o oğlandır, qırmam. Qırmam, bu da mənim bibimdir də, yəni başa düşdün də. Bibi qara qura işlərlə məşğuldur, başa düşdün. Hələ suroku da var, üç iş vermişdi. Nə üçün yatıb? Heç sənə yolda maşından gedib, söhbət çıxıb, inəyi bir dənə şillə vurmuşdu. Salmışdı üzərə, hə. Bibi, üzr istəyirəm, adınız nətər oldu? Adım? Gəl. Rəhmətli atam vəsiyyət eləmişdi ki, oğlu olsa adını qoysun, babamın adını. Bəli. Gəldi, mən oldum, adımı qoydular Həsən ağa. Həsən ağa. Həsən ağa. İndi bir şey soruşum, Həsən ağa bibi. Can. Nə işlə məşğulsuz? Bibi çox mən? Şey, çox şey. Qoy mən deyim. Hə, deyirəm. Əvvəl bu qubalı yaşarla işləyirdi, kebabçı yaşarla. Hə, kebabçı. İndi bir dənə qaz 24 alıb, qapı-qapı gəzir, dəmir yığır. Hə. Bu rollerdə işləyib əvvəl, bu rollerdə o quş tutan idi bibi.
Olsa o müdürlə söhbət zaman, müdür də internetdə bıraxdı ki, biz Həsən ağa quş tutandı, nədir? Hə, onunla da ayrı oldu. Bibi, konkret. Eşitirəm. Sən bir dənə öz məsləhəti ver buna. Yəni öz söhbətləri, hı? Buna bir dənə məsləhət ver, böyük kimi bu neynəsin? Neynəyim, ay bibi? Məsləhəti, belə baxıram. Biz gözündən yetim oxşuyursan. Çox sağ ol. Sən belə elə dinə. Sən imkanın yoxdur, toy eləyəsən, nişan aparasan, dən, dəzgah. Sən belə elə gələn, götür qızı qaç. Hə? Hə, götür qaç qızı. Nə bu mini yubqalı qızlar kimi məni dalva salıb gətirmişsən bura? De görüm axı, nə olub, ə? Yanda, şoşun, oğlu bala. Nəyi tələsirsən, ha? Sındırılmağa tələsirsən, hə? Qoy. Bana təmiz adınla axırıncı dəqiqələri bir yaşa. Dəqiqələri bir. Ay, fermada töyüklər yumurtlamalıdır, mənim vaxtım yoxdur. Sən maş sözümü de, de görüm məni bura niyə çağırmışsan? Nə olub, şoşun, yumurtam təs çıxır. Təs gəlir, bala. Bu qırmağın arvadı var, ha, Mehbarə. Hə. Uşağa qılman baxır axı. Hə. Bu Mehbarə hər ay 200 manat aliment verməlidir qılmana. Başa düşürsən? Mən də aliment, maliment bilmirəm. Hə. Yəni Mehbarə tavandadır. Amma sənə bir dənə söz deyim. Qılmanın başına bir dənə iş gəlsə, məndən incimə. Mən bilərəm sənə nə edəcəyəm. Məndən incimə. Hə, bıçaq. Halda görülüb ki, kişi arvaddan aliment alsın, ha kişi. Qılman haranın qoduğudur ki, gələ Mehbarəyə deyə ki, ayda 200 manat ver. Onun hünəri var Mehbarəyə yaxın dursun. Başa düşdün? Yəni şoşu. Sən məni yaxşı tanımırsan ha. Sən onu bilirsən də. Şirin suya söz deyəndə sullar axır. Başa düşdün? Mən də bilərəm səni nə edirəm. Bildin? Mən bilərəm. Ha, ha. O sosqalı uşaqlar olur. Onlara nağıl danışmırsan. Sən mədə görüm sən indi mənə nağarasan. Nə nağarasan? İndi deyəmə bir dəfə fikirləşim sən. Sən bilərəm nə edirəm. Tamam. Tamam. Bax burada gözləyirəm. Bax belə belə. 5 dəqiqə, 10 dəqiqə bax. Mən nağarasan. Ey şirin. Yarım saatdə səni gözləyirəm. Ey səni de görüm mənə qarasan. Ara, şoşey. Mənim variantlarım çoxdur sənə nəsə deməyə. Gəl belə eləyək. Mən sənin variantlarını deyim, sən özün seç. Amma sən üçün A variant. Səni bağlayaram maşına, sürütləyərəm yolu. B variant. Sən adıma elə bir söz çıxardaram ki, ömrü boyu evlənməzsən. C variant. Tutaram lomu. Lomu o qədər qızdıraram ki, qıpqırmızı. Sonra tutaram o soyuq yerindən. Səni o qara döyərəm şoşi, o qara döyərəm. Səs özün. Variantlar özün. Seç nə edir? Qoduq. Sən mənim qabağıma variantlar qoysan, hə? Nə olub, bala? Bitkən da. Oğlum olub, nə olub, bala? Sən məni lomla döyürsən, hə? Hələ nə edim, hələ? Sonra baş daşıma qırmızı bağlasınlar ki, şoşi cavan getdi. Kim cavan getdi, hə? Kim cavan getdi, hə? Hələ yaxşı, nə bağladıq, da, da. Nə bağladıq, hə? Belə özün yaxşı. Qudurumuz, hələ, hə? Mənə bax, hə? Burada nə edirsən, belə salamatçılıq. Hə, canı var, sən eləyirəm, dər görürəm. Hələ, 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 Hani o kılman ara, hani o kılman ara, onu didi yiyeceğim ben. Ha, ne olur, ha, ne olur ne mesele de aşkı. Ara, bu neyini bala, ara patlayıram alama ara, neyini bala bu. Bu ne suret ediyor bala, biliyorsunuz neyini? Neyini? Ha, ara bibimi kaçırdı, ara bibimi. Ne gülüş ara? Kaçırdı var bana, özlerinizi kaçırdı. Elə tez bazarı qasırdım ki, ala, arvadın yazıq yeməyə qalıb qazı üstündə, paltarlara qalıb paltar yan içində, nədir vurub, doşalar qalıb belə. Ala, bu nədir ala? Mənə soxucam onu ya, ala, bu nədir ala? Ha, Şirin, nə kişiləşmirsən, hə? Sən elə bibisi qasıldırasa olarsan. Ha, ha, nədir sana sən? Şirin, xəbərin yaxdı, sənin bibinin videosu çıxıb, YouTube-da partladı. Nə? Bilirsən nə qədər promotor var? Ha, ha, sən elə sən yazaram, ha, hamı bu zara, nə danışsan? Bibi videosu çıxıb, ha? Tavaya gedir misin yetişmek benim akşamı? Evet, yap, yap. Sakin olun. Her oğlanın gibisini video çıkıyor. Sakin olun. Şirin. Gel buraya. Hala ne video, ne dersin? Baktı, ne baktı? Hala, play bas bak. Baştan koy, baştan. Yani. Esas evveli değil. Kutu kulakta. Ha, ha, ha. Ne? Çekil, çekil. Çakirdə! Mən uzman Qılman Hoca burdan YouTube vasitəsilə Şəhm müəllimə müraciət edirəm ki, Şəhm müəllim, gördüyünüz bu Həsən ağa xanımın qovumları mənə gecəm gündüzüm yoxdur bunların əlindən. Hətta bunun böyük 3 yaşında oğlu da mənə hədə qorxu gəlir ki, biz məməmizi qaçırmışam. Halbuki mən bunu özüm xoşluğumla qaçırmışam. Müraciətimə görə hörmətlə dinləyirəm sizi. Buyur. Mən Namazova
Həsən ağa, xanım, Murad xan qızı. Özüm öz xoşluğumdan qaçmışam. Yəni qılmanı sevdiyim üçün qaçmışam. Mən bir də üzr istəyirəm. Deyan da, qoy danışıb qutarım da. Bəli, söz böyüyündür, buyurun. Yəni mənə heç kəs təzyiq eləməyib. Mən özüm yəni öz sevgimlə, öz məhəbbətimlə qoşulub qaçmışam. Yəni demək istəyirəm ki, mən heç bir təzyiqsə də olmur. Mən üzr istəyirəm. Mən sizə qarşı təzyiq eləmişəm. Yox, eləməmişəm. Yox, bəlkə eləmişəm. Siz bilsin də Şəmməli bir görsün də. Eləməmişsən. Yox, bəlkə eləmişəm. Eləməmişsən də. Sözü bir dəfə deyərlər adama. Mən sizə qarşı heç bir təzyiq yoxdur. Ay bibi, ala buna bax ala, ala bu nedir ala, benim ala bundan sonra sanatta, ala bilmem adı neydi? Ağa Selim. Ağa Selim nedir? Gülme, gülme. Polis, polis. Hadi yakışın bana, giz danışırsın. Gülüşüm adı var bibisinin, Həsən Ağa. Həsən Ağa, bundan sonra benim Həsən Ağa adında bibim yoktu. Ala benim rubabı emim, bilirsin ki bu böyle şeyler ala. Bunun başını keser, sokacağım sana. Ala bibi, bu nedir ala, ala bu neydi ala, səhər səhər ala. Söyle kimsen, ya bizden. Ya her kimsen, herkes gelsin, fikrim bildirsin, dostum dindirsin, boz başın, tadını bilsin. Şəmiş açır, biznes açır, ziyan gəlir, xeyir kaçır, fəlakətin əməlindən gəlin, görək kim baş açır. Xəstə gəlir, həkim bilir, bilmir, əlaç olsa qeyir, duman basır, bax duracaq, qaymar itər, raxtı deyib. Bu, nədir o, nədir o?